Herkese salam. Yeni bir vloguma hoş gelmişsiniz kızlar. Necəsiz? Uşaqların otağını görsünüz dağınıq vəziyyətdə. Oğlum geldi, aləmi dağıtdı. Mən də buranı yığışdırmağa qalıb. Əvvəlcə köynəyini atacağım. Neçə gündür? Əvvəlcə baxıram köynəyinə. Köynəyi təmizdir. Təzə yumuşdum. Bugünlər birinci səfərdə geyindi. Amma təmizdir, yumayacağım. Bunu düzeldib asacağım yerine. Ümumiyyətcə mən xoşlayıram uşaqlar məktəbdən gələndə paltarlarını xoşlayıram ki assınlar veşilkaya, öz şkaflarının içərisinə qoysunlar ki mən də bilmişimi həm əzilməsin, həm də ki səliqəli qalsın. Baxın, gəldi, buralar hamısını dağıtdı. Baxın, hamısını səliqəyindən asmışdım. Tələm tələsik. Bu veşilkalarındakı baş hissəsi sınıb, amma bunu da çarəsini tapmışam. Heyfim gəldi tullanmağa. Hə, zəng elədin? Hə, indi yazaram. İstəyirsən sən yaz ataya. Biologiya testi. Aha. O nəydi o? Eləyə bildin? Eləyə bildin? Hı. Açık suallar şeyden asan idi. Kapalı suallardan asan idi. Şekil çekmeye vermişdi. Yox. Önünü yaxşıdır da hiç olmasa yeniden. İngiliz dilinden kesegeni yazdım. Eseni. Bazı cümlelerde sözlerini bilirsin. Niye yiyirdin? Acıydın. Kızım da dersten geldi. Yox, o da getdi hazırlığa. Niyə? Hazırlığa getmir o. Gelir. Niyəsi var onun? Da. Paltalarını səliqə ilə çıxar. As, bozartma. Sən bax, köynəyin zadın təmizdir. Varaknik zadı. Kızıma da yemeğini verdim. O yemeğini yiyir. Oğlumun köynəyi təmiz idi. O büyünləri geyindi, təmiz idi. Ama kızımki kirlənib, onu atacağım maşına yumağa. Ağlar da var, bunu da koyum. Bu uşaqların köhnə, uşaqların körpəlik paltarlar alınanda onların veşilkaları hələ ki saxlamışam. Bu da mənim uşaqlığımın veşilkası asılqanıdır. Bunu da saxlamışam. Uşaqların otağına koymuşam. Belə. Oğlumun da stolun üstüne yığışdırım. Səliqəyə salım. Ən xoşlamadığı şeydir ki, oğlum həmişə hirslənir ki, mənim paltarlarıma, mənim əşyalarıma toxunmayın. Sorum tapa bilmirəm. Mən də xoşlayıram ki, bunlar hamısı öz yerli yerində olsun. Bu dərslik kitabları mən yığıram bu hissəyə. Bu nədir belə? Kağız. Dərslik kitabları yığıram bura. Amma qalan hazırlıq kitablarını isə yığıram yuxarıya. Başqa yerə qoyuram. O da gəlir, həmişə də hirslənir. Mən də xoşlamıram belincə dağınlıq olanda. Nə silə bilirsən, nə bir şey, heç nə eləyə bilmirsən. Hər bir şeyi yerinə qoydum. İndi qaldı bir dənə qızımın papağını. Papağını da qoyum şkafın içərisinə. Lazım olmayacaq bu bizə. Mən hər dəfə yığışdırıram. Bu qızım gəlir, buraları dağıdır. De bu, bayaq da oğlum da buranı gətirib koftanı çıxardı. Bax, necə gəldi atıb. Mən xoşlayıram səliqəli olsun. Və aşağı hissədə hamam dəsmallarıdır, qətfəsidir. Sonra papaqlarıdır, geyinilən paltarlarıdır. Bu qızımın ən başlarıdır. Bu da oğlumun.
ütülənəsi burada paltalarım var, oğlumun ağ köynələridir. Bunları da ütülüyüm küyüşdəndir. Vəssalam. Son keçirik kuxnaya. Bu maykaları mütləq mütləq axırı vaxtlarda, axırı vaxtlarda deyəndə ki, bir harası bir iki ildir ki, bunun xəstəsi olmuş. Hani ki, paltarları bir cür yığmalıyam. Yandı, yandı. Həm onları gedəndə şkafın içərisində çox səliqəli görsənir. Həddindən artıq. Kim mənimlə iş görmək istəyir, qızlar? Buyurun, mənimlə iş görək. Onsuz da evin işi heç vaxt tutarmır. Hər gün eyni, eyni işləri görürük. Amma nə olsun? Heç bir iş gözə görsənmir. Bir də mən bu maykalar ki, ütülüyürəm, tərs üzünə ütülüyürəm. Amma sonra çevirmirəm. Bildiniz necə? Elə qoyuram elənin içinə. Baxın belə. Bu da eləmək oldu. Hə, elədim hə, eləyə bildim, alındı. Qızlar, süd aldıq. İndi südü qoy qaynadım. Qeşəng-qeşəng qızıma isti süd verim. O qeşəng içsin südünü. Sonra süd gəldi. Doşabla. Amma yoxdur, pajozda. Özündə pırışıqlar çıxır. Yaxşıdır. Bu doşabda? Doşab sladkiydi. Nəsə yaxşıdır? Amma nə olar da? Axşam doşabla içərəm. Söz? Da. Yox, şokolad yemişsə də buradan deyirsən pırşıq yarım çıxır, oradan deyir şokolad alım. Yox da, siz ki, sakız var sizlərəm. Yox, düşünməyəm ya. Buradan burada da kəlb işlər. Yox, yox. Biz yaxşısı piroq eləyək. Biraz yemək var. Nə piroqu? Aa, orada şey var, nənə vermişdi. Yağın tortası. Mən əklər istəyirəm. Sizin bir iki günə əklər eləyərəm. Yildi də krem. Sən verdin də mən eləyirəm. Ondan qabaqda Nicat da gəldi yedi. Ona görə qaldıq əklər. Əklər elə qutarda. Çin gözləyəm, vurub yazıb əkləri. Biz bayaqlar piroq eləmək istədik. Sonra dedi, yox, piçen eləmək istədik. İndi də ki pudingdə dayanmışıq. İndi qızım bir dənə özünə şey süsün. Çox tökmürəm. De, buradadır bir şəkər tozu. Buradan tökmürəm. İndi də ki, yox, onunla yox. Onu vurma ona. İndi də ki, puding eləyəcək. Suda, kimdə süd yoxdursa, suda da eləyə bilər. Çox asanlıqla. İndi mən, məsəl üçün, qızım südə istədi. Əvvəlcə istədim suda eləyim ki, sizə də göstərim. Amma çox asanlıqla bunu suda da eləyə bilərsiniz. Gəmçin. Eyni şey olur, su fərdi. Hə. Elə rəqləri qarmaq tökülməsin onlar.
İndi hələ qaymağı yoxdur. Sən burası bunu şeyləsən, soyutsan, onda qaymaq olacaq. Bildin, ağzını həmşə qarışdır. Bildin? Kimin ağzını? Südü də, südü qarışdır ki, şey olmasın. Üstü qaymaq bağlamasın. Necə qoysaydı? Nesik de eyni şeydir de. Taşları tam farklıdır. Karıştır. Nesik başka bir keçen de ve YouTube'da bir tane şey gördüm. Bir mantık yeri gördüm. Sen de sağ ol. Kanal gördüm. Orada inansız bunu bu qablar bir mağdaydı. O tərəfə getsəydim bundan alardım. Elə xoşum gəldi bunlardan. Bundan cəmi bəlkə də 14-15 dənə mənə bu qabdan lazımdır. O bir mağd yarımdan eləsəm 15 dənə 16 dənə alsam gör vurur gör hara çıxır. Amma bir mağdın olsa 15 mağda verib almaq olar. Gəlin az danışım. Nəsə çox danışdım. Başlayaq pudingimizi hazırlamağa. Mən qabı götürürüm. Demək, qab götürdüm. Qabın içərisinə əvvəlcə quru ərzaqları tökəcəm. Mən ümumiyyətcə həmişə elə eləyirəm. Höyrə də eləyəndə, yəni bişmiş zavarno krem də bişirəndə birinci həmişə quru ərzaqları qarışdırıram. Ondan sonra suyunu tökürəm, qarışdırıram. Elə daha yaxşı olur, daha sərf eləyir. Həm də onda necə deyirlər, topaqlar əmələ gəlmir. İndi mən kakao götürürəm. Bir xörək qaşığı kakao götürə bilərsiniz. İndi o da sizin ağızdan, damaq dadınıza baxır da. İstəyirsiniz tünd eləyin, istəyirsiniz açıq eləyin. Vanilli, bananlı, bananlı istəyirsinizsə kənarda məsələn südlə bananı qarışdırıb onu da əlavə eləyə bilərsiniz. Məsələn, kakao əlavə eləmirsən, şəkər tozu, vanil tökürsüz, sonra qıraqda da ki, bananla südü qarışdırıb tökürsüz, pişirirsiniz. Kakaonu boşaltdım. Daha sonra vanili. Vanili əlavə eləyirəm. Sonra bir stəkan şəkər tozu lazımdır. Amma mən bir stəkandan bir marmaq əski götürdüm. Az götürdüm. Bunu da tökürük. Və iki xörək qaşığı mən onu da tökə bilərsiniz. Mən hal-hazırda nişastadan istifadə edəcəm. Nişastada elə bil, belə onun dadı tamı gəlmir də. Amma siz istəsəz, onunla da eləyə bilərsiniz. 2 xörək qaşığı bəsdir. Bunu yaxşıca qarışdırırıq. İndi də ki, arxada mən kartoşkanı soymuşam, istəyirəm duxovka piraşkisi eləyim. Amma bu videoda olmayacaq, sizə göstərməyəcəm. İnşallah sabahki videoda göstərərəm. Bunu yaxşı-yaxşı qarışdırırıq. Əslində, soyuq süd lazımdır. Soyuq süd vursanız daha yaxşıdır. İndi məndə süt qaynayıb ki, bu birinci stəkan. Da ikinci stəkan. Və bunu qoyuruq qaynamağa. Vamxotda. Baxım görüm.
Hani bu kaynak karıştır. Şey sakla. Sakla. Şu. Uşu köpüklendi. Bak. Söndürüm. Bulk içilir. Sen al. Aha. Söndür. Pudingi hazırladım, yoldaşım geldi bağdan. Bağdan zəfəran güllərini yığdı. Bunları oturduq, təmizlədik. İçərisindəkiləri hamısını çıxartdıq, qoyduq boş qabın üzərinə ki, qurusunlar. İndi bunları bilmirəm, ya qurudaram, keçən ildən varımlı idi, yəqin ki, qurutmaram. Çünki onsuz da bizdə içilmir bu. İstəyirəm burada bu çiçəklərin arasından sizi sizinlə sağollaşım. Bugünlük bu qədər qoy olsun. İnşallah yenə sabahlar yenə səhər durarıq. Çəkilişlərimizə başlayarıq. İnşallah çəkilişlərimi də, videolarımı da bəyənərsiniz. Sağ olun, özünüzə yaxşı baxın qızlar. Gecəniz xeyirə qalsın. Hələlik.